Azərbaycan-İran dövlət sərhədində insident olub, bir nəfər zərərsizləşdirilib, bir nəfər axtarılır. Bu barədə Baş Prokurorluq və Dövlət Sərhəd Xidməti birgə məlumat yayıb. Bildirilib ki, aprelin 7-si saat 21-25 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin Cəlilabad rayonunun Sərxanlı kəndi yaxınlığındakı sərhəd zastavasının xidmət ərazisində 3 nəfər naməlum şəxsin İran İslam Respublikasından Azərbaycan istiqamətində hərəkəti müşahidə olunub, sərhəd pozucularının hərəkəti nəzarətə götürülüb. Sərhəd zastavası silaha komandası üzrə qaldırılıb, xidmət ərazisi tam qapadılaraq sərhəd pozucularının təqibinə başlanılıb. Sərhəd naryadının dayan əmrinə və havaya xəbərdarlıq atəşinə məhəl qoymayan sərhəd pozucuları sərhəd naryadına qarşı odlu silahdan atəş açaraq sərhədçilərin qəsdən öldürülməsinə cəhd ediblər. Sərhəd naryadı tərəfindən mövcud qanunvericiliyin tələblərinə uyğun olaraq silah tətbiq edilib, sərhəd pozucularından biri zərərsizləşdirilib, digəri saxlanılıb, bir nəfər isə havanın qaranlıq şəraitindən istifadə edib, sərhəd naryadına qarşı silahlı müqavimət göstərməklə gizlənib. Hazırda onun saxlanılması istiqamətində axtarış qrupları tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir. Zərərsizləşdirilmiş sərhəd pozucusunun yanından AKM tipli Kalaşnikov avtomatı, 2 ədəd bağlamadan 24 kq 730 gram narkotik vasitə və 300 ədəd metadon 40 psixotrop tərkibli həblər aşkar olunaraq götürülüb. Saxlanılan sərhəd pozucusu özünü İran vətəndaşı İran Behzad Məhəmməd olaraq təqdim edib. Baş verən hadisə barədə sərhəd nümayəndəliyi xətti ilə İran tərəfi məlumatlandırılıb. Sərhədçilərin qəsdən öldürülməsinə cəhd edilməsi faktı ilə bağlı isə Baş Prokurorluq birgə istintaq və əməliyyat axtarış tədbirləri həyata keçirir.